Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, bugün Xırdalanda partlayış baş verib. Təbibdən Sverə Aza verilən məlumata görə, yaralanan bir nəfərin vəziyyəti ağır, 3 nəfərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Belə ki, 2000-ci təvəllüdlü Novruzova Bahar Salih qızı 3-cü dərəcəli termiki yanıq ilə vəziyyəti ağır hesab olunur. Şükürova Mələk Cavid qızı 7 yaş, Şükürova Dəniz Cavid qızı 4 yaş, Şükürov Ömər Cavid oğlu 1 yaş 2 dərəcəli termiki yanığı ilə vəziyyətləri orta ağır qiymətləndirilir. Qeyd edək ki, xəsarət alanlar Nərmanov Tibb Mərkəzinin yanıq şöbəsinə yerləşdirilib.